Salam uşaqlarım. Online dərslərimizə başlayıq. Keçən dərsimizdə biz ixtiralar və kəşflər bölməsini öyrəndik. Burada biz ümum dünya cazibə qanununun Newton tərəfindən deməli icad edildiyini yadımıza salaraq deyə bilərik ki, ondan sonra da tarixdə ən başlıca ixtiralardan biri də deməli mühərriklərin yaranmasıdır. Bu mühərriklər əvvəlcə buxar mühərrikləri yaranıbdır. Sonra isə benzinlə işləyən mühərriklər yaranıb və bu da tarixdə özünə məxsus ixtiralardan biri, önəmlisi sayılır. Və bugün biz maşınsız dünyanı düşünə bilmirik, avtomobilsiz dünyanı düşünə bilmirik. O zaman yaranan bir gündən də avtomobil sözü deməli yaranmış və burada avtomobil iki sözdən ibarətdir. Avto özü deməkdir, mobil demək hərəkət deməkdir, özü hərəkət edən deməkdir və bu buxar mühərrikinə aid olmuş, hərəkət etmiş. Sonradan bir balaca deməli su soyuyanda maşın avtomobil dayandığından onu idarə edən şəxs düşüb bir də deməli qalamaq ocağı buxarlandırmaq suyu və maşını hərəkətə gətirmək lazım olduğuna görə şofer sözü meydana çıxmış və indiki işlənən şofer sözündə demək mənası ocaqçı deməkdir. Bundan sonra demək Carl Benz-in adı ilə bağlı maşın ixtirası onun adı ilə bağlıdır. Sonra Gottlieb Daimler-in adı ilə bağlıdır. Hansı ki onlar yaddaşda demək bir maşın mühərriki ixtirası kimi yadda qalmışlar. Sonradan bu insanlar birləşib Mercedes firmasını yaratmışlar və Mercedes Gottlieb'in 10 yaşlı qızının adı ilə adlandırılmışdır. Demək 1885-ci ildə 16 kilometr saatda gedən maşın ixtira olunmuşdur. 1889-cu ildə 4 təkərli Daimler tərəfindən ixtira olunmuşdur və sonradan birləşərək dediyim kimi Mercedes deməli firması işə salınmışdır. Henry Ford adı da maşın ixtirasında öndə gedən isimlərdən biridir. O 20-ci əsrdə Amerika Birləşmiş Ştatlarında yaşamış və 1903-cü ildə konveyer üsulu ilə Ford firmasını yaradaraq gündə 1000 maşın demək istehsal olunmuşdur. İstehsal olunan maşınlar Bakıya ilk dəfə milyonçu Hacı Zeynalabdin Tağıyev tərəfindən gətirilmişdir. Və biz bu mövzuda mətnə baxarkən belə bir nümunəni nəzərinizə çatdırmaq istəyirəm. Carl Benz ilə Gottlieb Daimler ixtiraçı kimi tarixin yaddaşında qalmışdırlar. Deməli, burada ilə bağlayıcı kimi işlənib, çünki Carl Benz ilə Gottlieb'i birləşdirmədir və bunu ilə bağlayıcısını və ilə əvəz etmək olar. Amma ikinci cümləyə fikir verək. Bu işi sən yerinə yetir, ancaq diqqətli ol. Burada ancaq bağlayıcı kimi işlənmişdir. Amma yeri gələndə bağlayıcı deməli ilə həm bağlayıcı, həm qoşma kimi işlənə bilir. Eləcə də ancaq bağlayıcısı deməli həm ədat kimi işlənə bilir, həm də deməli bağlayıcı kimi işlənə bilir. Deməli bu işi sən yerinə yetir. Ancaq diqqətli ol. Burada bağlayıcı rolunu oynayır. Çünki iki cümləni bir işi sən yerinə yetir, bir də diqqətli ol cümləni bağlamaq xüsusiyyətinə malikdir. Ancaq ədat kimi işləndikdə isə bu cümlədə qüvvətləndirici məna verir. Bundan sonra biz 8-ci sinifin dərsliyini sizə açıqlayacağım. Ədəbiyyatdan biz Nizami Gəncəvinin deməli
Sirlər Xəzinəsi əsərindən bir parçanı öyrənəcəyik. Hansı ki, bu parça bu cür adlanır. Demək, zalim şahla düz danışan qocanın hekayəti. Bəzi yerlərdə isə zalimin deməli zalim şahla zahidin dastanı kimi adlana bilir. Deməli Nizami Gəncəvinin beşliyə daxil olan demək bu əsəri birinci əsəridir. 1174-75-ci illərdə yazılmışdı. Əsas burada 20 deməli hekayədən ibarət olan mövzular vardır ki, bunlara mənzum hekayə deyirlər. Mənzum hekayə isə nəzmlə yazılan, şeirlə yazılan əsərlərə deyirlər və əsas burada fikir Nizaminin azadlıq fikirlərini, ümumiyyətlə ədalətli şah arzusunu özündə deməli əks etdirir. Və burada qoca dünyanı başına götürən şahın zülmkarlığını, əzazılığını, onun deməli qəddarlığını görərək ölkənin talan olub, viran olduğunu görürkən o boğazına deməli kəfəni bağlayaraq, ümumiyyətlə kəfən geyinib şahın huzuruna gedir və şaha onun etdikləri bütün qəddarlıqları üzünə qarşı deyir. Şah əvvəlcə buna hirslənir. O bunun nə olduğunu, şaha qarşı nə olduğunu ona anladanda qoca boynuna götürür ki, mən ölümümü göz altına almasam bura gəlməzdim və məni öldürsəniz də mən sizin qəddarlığınızı, etdiyiniz hərəkəti açıb sizə demək istəyirəm ki, siz bilin və agah olun. Belə getsə ölkəmiz ümumiyyətlə məhv olacaqdır. Və şah əvvəlcə hirslənir, sonra bundan dərs alaraq qocanın sözlərinə fikir verir və o öz zülmkarlığını dayandırır, ölkəni ədalətlə idarə etməyə başlayır. Və buradan qocanı isə deməli gözəlliklə, yaxşılıqla, hörmətlə evinə ənamlar verərək yola salır. Və biz burada Nizaminin böyük bir ənənəyə sadiq qaldığını görürük. Bu ənənə isə bütün əsərlərində olduğu kimi ədalətli şah arzusunun həyata keçirilməsindədir. Deməli, qrammatikadan isə biz bugün biz qrammatikadan feil və ismi xəbərlərin mütədə ilə şəxsə və kəmiyyətə görə uzlaşması haqqında keçəcəyik və burada biz ümumiyyətlə xəbərlər iki cür olduğunu bilirik, feil və ismi xəbərlər və mütləq mübtəda ilə uzlaşmalarının yollarını öyrənəcəyik və biz burada görəcəyik ki, üç formada uzlaşa bilir. Əgər mübtəda deməli şəxsə aiddirsə də o zaman uzlaşa bilir. Onlar kəndə gedirlər. Qonaqlar gəldi. Əgər deməli kəmiyyətə görə uzlaşma bəzən uzlaşa bilir, bəzən kəmiyyətə görə isə uzlaşmaya bilir. Yəni burada cəmdə işlənəndə xəbəri təkdə ola bilir. Üçüncü cümləyə fikir verək. Quzular mələşirlər. Quzular mələşir. Deməli burada isə əgər mübtədə quş, heyvan anlayışını bildirirsə də, o zaman uzlaşa da bilir, uzlaşmaya da bilir. Bunların isə heç biri olmayanda, yəni əşyalara aid olanda mübtədələr, o zaman deməli mütləq təkdə olur xəbəri. Çünki çaylar daşır, evlər tikilir və s. bu formada demək, göstərmək olar. Bizim bundan sonra gələn dərsimiz isə 9-cu sinifdə demək, İsmail Şıxlının Namərd Gülləsi əsəridir və biz İsmail Şıxlının ikinci Şıxlıda anadan olduğunu bilirik və 1909-cu ildə anadan olmuşdur, 1995-ci ildə Bakıda
vəfat etmişdir. Deməli, bu əsas mövzu burada mərdlik və namərdlikdən, xeyrxahlıq və bədxahlıqdan gedir ki, iki deməli, fikir qarşı-qarşıya qoyulur. Burada əsərin qəhrəmanı, hekayə janrında yazılmış bu əsər demək, bir neçə nəfərin iştirakı ilə təsvir olunan hadisələr qələmə alınır, qısa həcmli, lakin böyük məna kəsb edir. Və demək, əsas qəhrəman burada Niftalı Köxadır. Əvvəl Köxa olmayan vaxtında çox rəhmdil, insanlara kömək əlini uzadan mərd bir insandır. İkinci surət mürşiddir və qaçaq kərəmdir. Bunların arasında olan hadisələr ümumiyyətlə əks olunur. Mürşid acyalavac çılpaq gələrək birinci deməli Kərəm kişiyə rast gəlir və Kərəm kişi ona yazığı gəldiyindən onu öz himayəsinə götürür, qohumlarından bir qızla evləndirir, ailə qurur və ona çörək verib, əlini çörəyə çatdırır. Ev eşik sahibi edir. Ancaq biz əsərin adından da görürük, namərd gülləsi. Deməli, yaşlılığı bilməyən, öz əsil nəcabəti bəlli olmayan bir adamdan elə namərdlik gözləmək olar. Düşmən olsun, lakin mərd olsun. Bunu atalar boşuna deməyib ki, yəni düşmən də olsa mərd düşmən, deməli, axmaq dostdan daha yaxşı olduğunu biz dəfələrlə əsərlərdə də vurgulamışıq. Və mürşid bu qədər yaşlılığın qarşısında ona qarşı çıxaraq onu namərdcəsinə gülləliyir. Onun dostu isə deməli Qaçaq Kərəm, uşaq vaxtı dostluqları bir olmuş, sirdaş olmuşlar və ona düşməni də olsa, sinfi düşməni də olsa ona kömək əlini uzatmışdır. Kərəm də deməli mərd insan olduğundan əlbəttə ki, öz mərdliyini əsər boyunca da göstərmişdir. Əsərin ideyasına gəldikdə isə namərdə yaxa vermə, mərdə arxa ol. Biz deməli şüarı altında deyə bilərik ki, əlbəttə ki, namərdə nə qədər yaxşılıq etsən o bilinməz, amma mərdə yaxşılıq etsən o itməz mənasında verilir. Deməli biz buradan bədii təsvir ifadə vasitələrini əsərdən misal olaraq sizin nəzərinizə çatdırmaq istəyirəm ki, burada verilən deməli birləşmələr qaynar gözlü kəhər, qız teli kimi yumşaq, üfüqlərə qədər uzanıb gedən zəmilər misal olaraq göstərə bilərəm ki, bu əsərdə bədii təsvir və ifadə vasitələrindən istifadə edilmiş yeri yerində. Deməli, epitetdir, qaynar gözlü kəhər, qız teli kimi yumşaq təşbihdir, zəmilərə qədər uzanan, deməli, üfüqlərə qədər uzanıb gedən zəmilər isə mübaliğədir, yəni şişirtmə dərəcəsində verilən bədii təsvir vasitələridir. Biz qrammatikadan 9-cu sinifdə keçən dərsimizdə vasitəli və vasitəsiz nitqi keçdik və orada sxemi sizə göstərmişdim keçən dərs. İndi də həmin mövzudan mən sizin nəzərinizə çatdırmaq istəyirəm. Əsas mövzumuz da bu dərsdə İçəri şəhər haqqındadır. İçəri şəhər haqqında demək biz onun tarixi haqqında tarixçi Sara Aşurbəylinin qoyduğu, deməli, yazdığı əsərlər onun İçəri şəhər adlı məqaləsində öz əksini tapmışdır. Və burada verilən cümlə əsasında da cümləmizin deməli vasitəsiz nitq olduğunu göz önündə, yəni misal olaraq göstərmək olar. Sar Aşurbəyli yazır: "Şübhəsiz ki, Bakı artıq 1-ci əsrdə
liman şəhəri idi və onun təşəkkülü daha erkən dövrlərə aiddir. Burada müəllifin sözü və vasitəsiz nitqi, yəni müəllifin sözü olduğu kimi çatdırılanda vasitəsiz nitqdir. Ancaq o yalnız məzmunu çatdırılanda isə vasitəli nitqə aid ola bilir. Bu dərsin ardı var, gələn dərsimizdə İçəri şəhər haqqında daha geniş məlumat alacağıq. Sağ olun, sağlıqla gəlin. Gələn görüşlərə dək evdə qalın, dərsdən qalmayın.